Salam hörmətli təbiətli sevənlər. Astevənin səyyar kameraları yenə kanal qırağındadır. Şuka obuna gəlmişik. Şukaları göstərib xalasılıqsa eləməyəcəm. Sudadır. O bir olan Allah'a and olsun. Sonra o YouTube'da mod düşüb ki Allah'a and içir. Araq vurur nə bilim neyini. İndi araq vururuq Allah kimsin. Ona görə and içirəm ki, yəni tutmuşam. Səhər açılandan biz keçələ yeməmişim. Özdə məni tanıyanlar bilir, avtomobilim ola velosipedlə gəlmişim. Maşallah, gözəl havadır. Mənim də istirahətim budur. Nar var, var. Sarımsaq var, var. Yumurta var, var. Araq var, var. Badımcan ikrası var, var. Başqa nə gəlir əlimizdən? Ancaq yaxşı istirahət. Bayram demişkən, yiyib içən oğlan yaman olmaz. Bunu içirəm bütün yiyib içən oğlanların sağlığına, balıqçıların sağlığına. Sağ olun. Как говорится, жить хорошо. Хорошо жить еще лучше. Kırmağın içi sudadır, biri buradadır. Çünkü buna ehtiyac yoktur. Allah azıq gedməsin, tutduğumu tutmuşam. Qalır bir de dincəlmək. İndi 17 kilometr velosipedlə gəlmişəmsə, Brezaryatka yığam ki, Salyana qayıda bilim də. Səliyana qayıda bilmədi, səfər balığa gəlmək ürünləməyə nazı. 25 il bundan qabaq, 23 il bundan qabaq buralığa pambıq yıxmağa gələrdik. Bu, haradasa Səliyanın Qızılağat kəndi tərəfdədir. Yəqin ki, torpaq çəkir də, indi yaşa doldursa, adam gəlsir, həmən aşşəniləri yaşasın. Götürəm, özünüzə yaxşı baxın, əlinizə imşan düşəndə təbiətin qoynunda olun. Təbiətdən gözəl heç nə yoxdur. Allah, bir sayım da var. Ya bax, ey Allaha qurban. Ay həsrət, yerim məlum, qağa, yerim məlum. Yerim məlum. Gözəl. Bugün o təbiətin xışnik zivenosu kimi hərəkət eləmişik. Yəni mərhəmət yox. Balığı tut, bel qoy ginan kurçak şeyə. Traynikə at cinan. Piyadaları qurban vermişik ki, fildən top.